Salam hörmətli dostlar. Artıq 2019-cu ildən başlayaraq biz sizə söz verdiyimiz kimi yeni proqram təqdim edirik. Artıq insan resursları idarə etməsi üzrə yeni proqramı siz informasiya kommunikasiya texnologiyalarının tətbiqi və tədrisi mərkəzində, yəni bu tədris məkanında, ən son texnologiyalar təchiz olmuş tədris məkanında hər biriniz fərdi kompüterlərin arxasında oturaraq asan imza, elektron imza vasitəsilə dövlət portalına daxil olaraq özünüz elektron sənədləşmə sistemində mükəmməl səviyyədə praktiki cəhətdən keçə biləcəksiniz. Siz bu məlumatı həm bizim saytımızda, həm də ki IKT Lab saytında ekranda gördüyünüz kimi daxil olaraq insan resursların idarə edilməsi proqramında artıq məlumat ala biləcəksiniz. Artıq tədris proqramı 12 tam gün, yəni 60 saat proqramından ibarətdir. 50 saata 10 saat da əlavə olaraq elektron dövlət portalındakı sənədləşmə işinin tətbiqi əlavə olunubdur. Bu proqramı siz keçərkən sözsüz ki, sertifikatı da artıq IKT Lab tədris mərkəzindən alacaqsınız. Bu sizin eyni zamanda karyeranızı bu sahədə qurmaq üçün yeni bir təkandır, yeni bir imkandır. Beləliklə IKT Lab saytında siz eyni zamanda bu yeni proqramla yanaşı elektron dövlət portalındakı işlə bağlı tədris proqramından tanış ola bilərsiniz. Bu tədris proqramını bizim təlimlərdə daha öncə iştirak edən mütəxəssislər üçün tamamilə təmənnasız təqdim olunur. Odur ki, insan resursları sahəsi üzrə öz karyeranızı qurmaq istəyirsinizsə, buyurun, gəlin bizim tədris proqramında yeni proqramla tanış olun və bu proqramı keçin. Amma daha öncə bizim tədris proqramında iştirak etmişsinizsə, sizin üçün yeni bir proqramımız var. Həmənki elektron dövlət portalındakı əlavəni siz 10 saatlıq proqramını ayın 2-sindən başlayaraq qeydiyyatda keçirsiniz və tamamilə təmənnasız o proqramda iştirak edə biləcəksiniz. Buyurun, qeydiyyatdan keçin, gəlin, təkmilləşin, karyeranızı uğurlu qurun. Sağ olun.